Azər Abdullah Yekəpər Hekayə Polislərdən biri ikinci dəfə daha da ucadan amiranə Vətəndaş, sizinləyəm, bizimlə getməlisən deyəndə maşının mühərikinə sarı əyilmiş usta qəddini düzəltmədən başını səs gələn tərəfə çevirdi. Gənc polis, bizimlə şöbəyə getməlisən. Söyləyəndə usta yenidən mühərikə sarı çevrilib, ehtinasız. Görmürsən, əlimdə işim var, şöbədə nə azarım qalıb, dedi. Mühəriki sanki uşaq oyuncağı kimi yüngülcə qaldırıb, addımlayaraq azca aralıda bir-birinə bərkidilmiş qoşa milin üstünə qoydu. Təzə mühəriki asanlıqla qaldırıb qucağına alanda, onun uşaq biləyi boyda yoğun barmaqları polisin gözündən yayınmadı. Usta, nə məsələdir? Bəlkə məni kiminləsə səhv salırsan, deyib maşına yaxınlaşdı. Ondan aralanan polis telefonla nə dedi, nə demədi, heç 15 dəqiqə ötməmiş 4 cantaraq ucaboy polis maşından düşdü. Çirkli mazutlu paltarını dəyişməyə macal vermədən ustanı maşına oturdub apardılar. Qərbə Azərbaycanın uzaq dağ kəndindən olub, himcim anlamayan 45 yaşlı bu zorba qaşqının bir aydan sonra yaşadığı rayonun məhkəməsinə çağırıldığını bilən qaraj rəisi hirslə ustaya, Nəyə, kim arxı insan, ay zırrama, qoymadın işi yerindəcə xətm edək. Çox da ki oğurluqda sənin əlin yoxdur. İndi get cavab ver. Orada səni 5 qat artıq soymasalar. 5-6 il yatıb dincələndə ağlın başına gələr. Qanunları orada bittə-bit öyrənərsən, dedi. Məhkəməyə getməyəcəyini bilən iş yoldaşları kimi, qoca atası da oğluna dediyi sözlər, getməsən işini daha da ağırlaşdıracaqsan. Ustanın ağlına batdığından birinci çağırışda məhkəməyə getdi. Bütün günü acısız qalsa da növbəsi çatmadığından onu sorğu-suala çağırmadılar. Məhkəmə işçilərindən biri, səhər tezdən mütləq burada olarsan deyəndə, usta gün ərzində bir neçə adamdan eşitdiyinin dəqiqliyini bilmək üçün astadan, Sədr xalq şairin oğludurmu? Soruşanda, adam başını tərpətməklə onun sözünü təsdiqləsə də, ucadan bunun mətləbə dəxli yox deyib, tələsi ondan aralandı. Usta evlərinə kefi kök qayıtdı. Səhərsi gün məhkəmə sədrinin verdiyi suallarda onun səsinin getdikcə sərtləşdiyini hiss edən usta, pencəyinin cibindən çıxardığı bükülü kağızdan ayırdığı 10 il öncə çəkilib, qıraqları saralmış fotonu onun qarşısına yaxınlaşdıraraq, yoğun barmağını şəkildəki gəncə tuşlayaraq, mən oxşuyurmu, soruşdu. Sədr diqqətlə iki yol gah fotoya, gah bu nəhəng adama baxdı. Fotonu almaq istəyəndə usta əlini tez geri çəkərək, dünya dağılsa da bunu heç kimə vermərəm. Çiynimdəki xalqımın bayrağıdır. Deyəndə Sədr, yoxsa bu montajdır? Təəccüblə, azacıq hirslə soruşanda, usta, montaj nədir, dedi. Sədr qurama şəkli oxşuyur, buna görə əlavə məsuliyyət daşıyırsan, kəskin söylədi. Usta, atandan soruşarsan, deyər. Səhərsi gün hakim yöndəmsiz, o nataraz adamı birinci qəbul elədi. Usta qapını açıb içəri girəndə onun oturmasını gözləmədən Sədr azca gülümsünərək, çıx get, bir dayağın buralara dəyməsin, dedi. Aznefdən azca aralı köhnə turistin yaxınlığındakı Bəhramgür heykəlinin fonunda çəkilmiş rəhli fotoda əli irəl uzanmış, alnı qırış-qırış, çal saç, çəlimsiz, ağzı açılı əsəbi xalq şairi nəhəng gənc oğlanın çiynində idi. O vaxt izdiham içində şair danışsın, şair danışsın sözləri səslənəndə adamların arasından səkiyə doğru irəliyən bir gənc İki gün öncə televiziyanın giriş qapısı qarşısında yağı generalının üzünə tüpürdüyünü, həmin an mühafizəçilərin əlindəki avtomatların şaqqıltı ilə şairə tuşlandığını, anındaca general əlini yuxarı qaldırıb dayanın işarəsini verdiyini bu gənc aralıdan görüb sarsılmışdı. Bəhramgür heykəli önündə hansı taksi sürücününsə gətirdiyi balaca stolun üstündə nitq söyləyən şairi izdihamın arxasında qalan adamlar yaxşı görmədiyindən, 35 yaşlı yekəpər bu gənc adamları bir sayaq köbutcasına sağa,
sola itələyərək, tələsik şairə yaxınlaşıb, arxadan başını onun paçası arasına soxaraq, çiyinləri üstünə qaldıranda, izdihamdan şapalaq, fit, qışqıraqlar, alqış əlaməti göyə yüksəlmişdi. Sevimli şairi və onun rəyindən qopub gələn sözlərini hamının görüb eşitməsi üçün o yekəpər adam saat əqrəbi istiqamətində dayanmadan yavaş-yavaş hərlənmişdi. Sonra izdiham küçə boyu ləngərli çay kimi axaraq azadlıq meydanına sarılmışdı. Şair nə qədər cəhd edib, abala, yoruldun, qoy düşüm özüm gedim söyləyəndə, gənc başımın tacını heç vaxt yerə qoymaram demiş. Onun ayaqlarından bərk-bərk tutaraq, əziz balasını bayram şənliyində olduğu kimi düz meydanın ortasınacan gətirmiş, kiminsə yan-yörə əli silahlı düşmənlə doludur, vurarlar. Həyəcanlı xəbərdarlığından sonra o ehmalca əyilərək şairi yerə qoymuşdu. Elə həmin gün fotoqrafların biri yaxınlaşıb çəkdiyi şəklin birini ona bağışlamışdı.